Əuuzu billahi minəşşeytanir-rəcim. Bismillahir-rəhmanir-rəhim. Ey peyğəmbər, qadınları boşadığınız zaman onları gözləmə müddətlərində boşuyun. Gözləmə müddətini hesablayın və Rəbbiniz olan Allahdan qorxun. Onları açıq aşkar zinakarlıq etmələri istisna olmaqla öz evlərinizdən qovub çıxartmayın və onlar özləri də çıxmasınlar. Bu Allahın hüdudlarıdır. Allahın qoyduğu hüdudları aşan kimsə özünə zülm etmiş olar. Sən bilmirsən, ola bilsin ki, Allah bundan sonra başqa bir hökm versin. Gözləmə vaxtı bitdikdə onları şəriətə müvafiq olaraq saxlayın və yaxud onlardan müvafiq qaydada ayrılın. Aranızdan iki ədalətli şahid çağırın və Allah üçün şahidlik edin. Allaha və axirət gününə iman gətirənlərə verilən nəsihət budur. Allahdan qorxana Allah çıxış yolu göstərər və ona təsəvvürünə gətirmədiyi bir yerdən ruzi bəxş edər. Kim Allah'a təvəkkül etsə, Allah ona kifayət edər. Allah öz əmrini yerinə yetirəndir. Allah hər şey üçün bir ölçü qoymuşdur. Heyzdən kəsilmiş yaşlı qadınlarınızın iddəsi barəsində şübhəniz varsa, onların eləcə də hələ heyz görməmiş qızların gözləmə müddəti 3 aydır. Hamilə qadınların gözləmə müddəti isə onlar hamiləlikdən azad olana qədərdir. Kim Allahdan qorxarsa, Allah onun işini asanlaşdırar. Bu Allahın sizə nazil etdiyi əmridir. Kim Allahdan qorxarsa, Allah onun günahlarından keçər və onun mükafatını artırar. Onlara gözləmə müddətləri başa çatana dək imkanınız daxilində öz yaşadığınız yerdə qalmağa yer verin. Sıxışdırmaq məqsədi ilə onlara zərər yetirməyin. Əgər onlar hamilədirlərsə, hamiləlikdən azad olana qədər onlara malınızdan xərcləyin. Sizin üçün uşaq əmizdirirlərsə, onların haqqını verin. Öz aranızda xoşluqla razılığa gəlin. Bir-birinizi çətinliyə salsanız, uşağı əmizdirməyi başqa bir qadına həvalə edin. Dövlət sahibi öz varına görə xərcləsin. İmkanı az olan isə Allahın ona verdiyindən xərcləsin. Allah heç kəsin üzərinə özünün ona verdiyi nemətdən artıq yük qoymaz. Allah hər bir çətinlikdən sonra asanlıq verir. Neçə-neçə məmləkətlər öz Rəbbinin və onun elçilərinin əmrinə əsi oldu. Biz də onlarla sərt haqq-a hesab çəkib, onları dəhşətli əzablara dökar etdik. Onlar əməllərinin cəzasını daddılar və aqibətləri ziyanə uğramaq oldu. Allah onlar üçün şiddətli əzab hazırladı. Ey iman gətirmiş ağl sahibləri, Allahdan qorxun. Allah sizə zikr nazil etmiş. Və iman gətirib yaxşı işlər görənləri zülmətlərdən nura çıxartmaq üçün Allahım aydın ayələrini sizə oxuyan bir elçi göndərmişdir. Hər kəs Allah'a iman gətirib salih əməl işləsə, Allah onu içində əbədi qalacağı ağacları altından çaylar axan cənnət bağlarına daxil edər. Allah ona gözəl ruzi nəsib etmişdir. 7 göyü və yerdən də bir o qədərini yaradan Allahdır. Və onların arasında ona görə nazil olur ki, Allahım hər şeye qadir olduğunu və Allahın hər şeyi elmi ilə əhatə etdiyini biləsiniz.